Salam, kanal üçün gündəliyi xəbərlərini izləyirsiniz. Azərbaycan xalqı müxalifətə nə qədər inanır və hansı partiyalara? Dövlət Gömrük Komitəsinin şöbə rəisi həbs edildi, rüşvət alarkən yaxalanıb. Bugün bunlardan danışırıq, günün digər xəbərlərini də diqqətinizə çatdırırıq, bizimlə qalın. Azərbaycan dilini necə sıradan çıxarırlar? Gömrüyün yeni rəisi rüşvət alanları işdən qovacağını bildirdi. Paşinyan, əgər korrupsiyaya bulaşsam, məni meydandan asın, dedi. Dövlət Gömrük Komitəsinin Maliyyə və Təchizat İdarəsinin Maliyyə Şöbəsinin rəisi, Gömrük Xidməti Polkovnik Leytinantı Namiq İmanov vəzifəsindən azad edilib. Bu barədə Dövlət Gömrük Komitəsindən məlumat verilib. Məlumatda bildirilir ki, Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsinə Komitənin Maliyyə və Təchizat İdarəsinin Maliyyə Şöbəsinin rəisi, Gömrük Xidməti Polkovnik Leytinantı Namiq İmanovun pensiya yaşına çatmış komitə əməkdaşlarına dövlət tərəfindən ödəniləcək birdəfəlik müavinətlərin vaxtından əvvəl verilməsini təmin etmək adı altında onlardan xeyli miqdarda pul vəsaiti alması barədə məlumat daxil olub. Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsi və Daxili Təhlükəsizlik İdarəsi əməkdaşlarının birgə keçirdiyi əməliyyat tədbirləri nəticəsində növbəti dəfə pensiya yaşına çatan gömrük əməkdaşlarından biri ilə 2500 manat pul müqabilində razılığa gələn Natiq İmanov həmin əməkdaşdan pul alarkən yaxalanıb. Dövlət Gömrük Komitəsi sədrinin müvafiq əmrinə əsasən Maliyyə və Təchizat İdarəsinin Maliyyə şöbəsinin rəisi Natiq İmanov dərhal tutduğu vəzifədən azad edilib və hazırda fakt üzrə toplanmış material hüquqi qiymət verilməsi üçün Azərbaycan Respublikasının Baş Prokurorluğuna göndərilib. Mövzunu davam etdiririk. Xəyanət və rüşvət bağışlanmayacaq. Kim korrupsiyaya cəhd edərsə, rüşvət alıb verərsə, həmin şəxsə cəzalandırılacaq. Bu fikirləri Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev bugün keçirilən mətbuat konfransında qeyd edib. O, eyni zamanda rüşvət vermək istəyənlərin də məsuliyyətə cəlb edəcəyini bildirib. Sınıq körpü sərhəd keçid məntəqəsində ticarətin asanlaşdırılması mərkəzi tikilir. Bu ayın sonunda həmin mərkəz istifadəyə veriləcək. Bu, yeni bir modeldir. Hesab edirik ki, bundan sonra həmin mərkəzin vasitəsilə sözügedən məntəqədə sıxlığın aradan qaldırılması prosesi baş tutacaq. Mətbuat konfransında çıxış edən Komitənin Daxili Təhlükəsizlik İdarəsinin rəisi Fuad Qasımov deyib ki, 4 fakt üzrə 5 əməkdaş barədə Baş Prokurorluğun Korrupsiyaya Qarşı Mübarizə İdarəsində cinayət işi açılıb. Komitənin Daxili İstintaq İdarəsində keçirdiyimiz 5 fakt üzrə 4 əməkdaş barəsində araşdırma aparılıb. 9 nəfər işdən xaric edilib, 4 nəfər tutduğu vəzifədən azad olunub, 6 nəfərin vəzifəsi aşağı salınıb, 47 nəfərə son şiddətli töhmət verilib, 113 nəfərə töhmət verilib, 20 nəfərə irad bildirilib, 228 nəfər barəsində isə tənbih tədbiri seçilib. Nəsimi rayon məhkəməsində keçmiş deputat Hüseyn Abdullayevin həbs müddətinin uzadılması ilə bağlı istintaq orqanının verdiyi vəsadətə bağlı. Hakim Elman İsayevin sədirliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən vəsadət təmin edilib. Hüseyn Abdullayevin həbs müddəti daha 3 ay uzadılıb. 3 oktyabr 2016-cı il tarixdə Abdullayevə ümumilikdə 1 milyon 810 min manat məbləğində vergiləri dövlət büdcəsinə ödəməkdən yayındırması və xüsusi razılıq tələb olunduğu halda belə razılıq almadan tikinti quraşdırma işlərini həyata keçirərək 966 min manat məbləğində gəlir əldə etməsinə əsaslı şübhələr müəyyən edildiyindən Cinayət Məcəlləsinin 192.2.2 qanunsuz sahibkarlıq və 213.2.2 maddələri ilə yenidən ittiham elan edilməsi barədə qərar çıxarılıb. Təqsirləndirilən şəxs Abdullayev Türkiyə Respublikası ərazisində tutularaq 22 aprel 2018-ci il tarixdə Azərbaycan Respublikasının hüquq mühafizə orqanlarına təhvil verilib. Cinayət işi üzrə Abdullayev özünün seçdiyi müdafiəçinin iştirakı ilə dindirilib və Cinayət Məcəlləsinin qeyd edilən maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə ona həmin maddələrdə nəzərdə tutulan ittiham elan edilib. Sentyabrın 11-də Bakı Apellyasiya Məhkəməsində hakim Əmir Bayramovun sədirliyi ilə Nardanan İşi 4 üzrə Müsəlman Birliyi Hərəkatının İdarə Heyətinin üzvləri İlxan İskəndərov və Əbülfəz Bünyadovun Bakı Ağır Cinayətlər Məhkəməsində 11 iyul 2018-ci il tarixli qərarından verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi keçirilib. Məhkəmə prosesi təyin olunduğu vaxtdan gec başlayıb. Məhkəmədən buna səbəb kimi Əbülfəz Bünyadovun müalicə müəssisəsindən gətirilməsini göstəriblər.
Müdafiə vəkilləri apellyasiya şikayətinin dəlilləri ilə bağlı çıxış ediblər. Onlar bildiriblər ki, təqsirləndirilən şəxslər onlara elan olunmuş ittihamlarda özlərini təqsirli bilmirlər və hesab edirlər ki, onlara qarşı verilmiş bu hökm qanunsuzdur. Hər hansı bir cinayət törətməyiblər. Qeyd ediblər ki, Müsəlman Birliyi Hərəkatı 2015-ci ilin yanvar ayında qanuni şəkildə yaradılıb. Təsis sənədləri nizamnaməsi hazırlanaraq Ədliyyə Nazirliyinə təqdim olunub, lakin 2 dəfə nazirlik tərəfindən imtina verilib. Sonuncu dəfə noyabr ayında geri qaytarılıb. Sadəcə Nardaranda baş verən hadisədən sonra təşkilatın üzvləri həbs olunub deyə yenidən nazirliyə təqdim oluna bilmədi. Amma ölkədə Ədliyyə Nazirliyinin qeydiyyatından keçməmiş çoxlu sayda təşkilatlar var ki, bunların fəaliyyəti qanunla qadağa deyil. Qanunç olaraq, ölkədə baş verən hadisələr sizlərə vaxtında və operativ olaraq çatdırıq. Siz də ölkədə baş verən hadisələrdən vaxtında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağa, abunə olduqdan sonra bildiriş butonunu açmağı unutmayın. Hər zaman müzakirə mövzusu olan məsələlərdən biri də Azərbaycanda müxalifət varmı? Xalq müxalifətə nə qədər inanır? Hansı müxalifət partiyalarının fəaliyyəti daha yüksək qiymətləndirilir? Bu suallara cavab tapmaq üçün paytaxt sakinləri arasında sorğu keçirdik. Müxalifətə inanırsınızmı? Maraqlı cavablar var. İzləyək. Hansı müxalifət partiyalarını tanıyırsınız? Mən Azərbaycanda müxalifət partiyaları tanımıram. Çünki onların fəaliyyəti yoxdur. Tanımıram. Siz də nəyə görə tanımısınız? Tanıdığım müxalifət partiyaları yəni, elə də maraqlanmıram. Yəni, maraqlanmama səbəbim də onların heçsini eləyə bilməmələridir. Yəni, iqtidarda olan Yeni Azərbaycan Partiyası haqqında məlumat verim ki, Azərbaycanı bütöv şəkildə idarə eləyə bilən bir partiya varsa, o da Yeni Azərbaycan Partiyasıdır. Azərbaycanda hansı müxalif partiyalar var? Azərbaycan çox partiyalı bir ölkədir və burada da partiyalar sayılarının çox olması çox təbiidir. Yəni, yeknəsəqlik artıq bir çox ölkələrdə olduğu kimi bizim ölkələrdən də götürülübdür. Bu sıradan Azərbaycan Xalq Səhvəz Partiyası, tutaq ki, ikinci qol var onun o partiya, o da Xalq Səhvəz Partiyasıdır. Onun adını çəkmək olar. Sonra Müsavat Partiyasıdır. Yəni çoxdur. Bunları sadalamaqla qutarası deyil. Amma həm də bu yaxşı haldır ki, Azərbaycanda partiyaların sayı çoxdur. Çoxluq həm də onun demokratik əlamətlərini deyə biləcək bir şeydir. Real, Müsavat, AXCP əsas partiyalar, bir də kiçik hərəkatlar, D18 Nida, bir də ki, Qubad İbadoğlu'nun başçılıq elədiyi Demokratiya Rifah Hərəkatı. Hansı partiyaya dəstək verirsiniz? Heç bir partiyaya dəstək edirəm. Bunun səbəbi nədir? Bunun səbəbi, nə bilim, yəni yetərincə hələ ki, necə deyim, sosial bazaya malik deyirlər. Yetərincə, yəni, proqram, birləşmək, bir ideya, bir xətt üzərində birləşmək yoxdur deyənə, heç bir. Partiya kimi tanımağına hamısını tanıyıram da, mətbuatdan ümumiyyətlə bilirəm. Xalq Cəbhəsi Partiyası, nə bilim, başqa-başqa partiyalar. Amma real olaraq sağlam müxalifət partiyası tanımıram Azərbaycan deyənə. Siz də bunun səbəbi nədir? Çünki müxalifət partiyasində rəhbərliklərində təmsil olanların özlərinin əqidələrinin dövlətçiliyə qulluq eləməklərini böyük şübhəm var. Müsavat partiyasıdır. Sonra Xalq Cəbhəsidir. Bunu da hansı partiyaya ehtimal edirsiniz? Ümumiyyətlə heç bir partiyanın üzvü olmamışam. Ümumiyyətlə, demokratik yönlü partiyalara həmişə rəğbətim olur. Heç birini tanımıram, yəni düzünü desəm. Sizə bunun səbəbi nədir? Yəni ki, çox gündəmdə olmamağıdır. Əgər Ermənistanın baş naziri Nikol Paşinyana nəsə olsa, o zaman xalq küçələrə çıxacaq və potensial qatil hesab etdiyi şəxslər üzərində məhkəmə quracaq. Kanalış xəbər verir ki, bunu İrəvanda keçirdiyi mitinqdə çıxış edən Paşinyan söyləyib.
potensial qatillərə nə olacağını təsəvvür edirsinizmi? Mən xalqın mandatı və razılığı ilə antikorrupsiya mübarizəsi aparıram. Əgər başıma nəsə gəlsə, xalq küçələrə çıxacaq və potensial qatillər üzərində məhkəmə quracaq. Məhz xalq mənim təhlükəsizliyimin zəmanətçisidir. Mən özümün və ailəmin təhlükəsizliyindən narahat deyiləm. Bu mübarizə sona qədər davam edəcək. Əgər mən korrupsiyaya bulaşsam, o zaman məni respublika meydanında asın. Paşinyan Serj Sarkisyanın qardaşı Aleksandr Sarkisyanın bank hesabları məsələsinə də toxunub. Paşinyan sözlərinə görə təkcə bir bankda onun 30 milyon dolları var və bu dondurulub. Sarşik Sarkisyana çağırış edirəm ki, bir həftə ərzində 30 milyon dolları dövlət büdcəsinə qaytarsın. Biz imkan verməyəcək ki, kimsə xalqla məzələnsin. Robert Köçəryan, Serj Sarkisyan, Ovik Abramyan, Gagi Xaçaturyanın bizim üçün heç bir fərqi yoxdur. Təhdidlərlə bizə qarşı dayanacağınızı düşünməyin. Yüzdən çox siyalı Azərbaycan Dil Komitəsinə müraciət edib. Onlar hesab edirlər ki, Azərbaycan dili son illərdə uçuruma doğru sürüklənir. Ayna Zerkala qəzetlərinin baş redaktoru Elçin Şıxlı bildirir ki, müraciət edənlərin arasında onun imzası olmasa da o həmin şəxslərlə razılaşır. Elçin müəllim, 100-dən artıq siyalı Dövlət Dil Komitəsinə müraciət edib, dilimizin uçuruma sürükləndiyini qeyd edir və siz bu haqda nə fikirləşirsiniz? Onların sırasında mənim imzamın olmamasına baxmayaraq, böyük məmnuniyyətlə onların sırasını qoşulardım, imza atardım. Çünki dil oyuncaq deyil, dillə oynamaq düzgün deyil və 2-3 gündən bir, yəni məcazi mənada 2-3 gündən bir deyirəm, dilə dəyişikliklər etmək, onun orfoqrafiyasına, hətta onun qrammatikasına yeni-yeni düzəlişlər eləmək, təsəvvürünüzə gətirin ki, yenə məcazi mənada deyirəm, elə bil ki, nəsillər arası əlaqəni pozursan. Elçin Şıxlının sözlərinə görə gələcək nəsillər savadsızlığa doğru gedir. 2 il ilə yazılan bəzi sözlərin 1 il ilə əvəz olunması Azərbaycan dilinin məhvini aparacaq. Məsələn, biz məktəbdə keçdiyimiz və təxminən ən azından 50-60 il ərzində xasiyyətnamə, yaxud keyfiyyət sözlərini, şəxsiyyət, mədəniyyət, bunları 2 il ilə yazmağa öyrəşdiyimiz halda belə çıxacaq ki, yeni tutalım gənclər bunu 1 il ilə yazmağa öyrəndilər, rahat da onlar üçün. Və sonda biz belə çıxır ki, savadsız oluruq. Yəni, hər dəfə özə dildə bu dəyişiklikləri eləməyin heç bir mənası yoxdur. Yəni, buna bunlar edilməsə heç bir faciə baş verəsi deyil. Əksinə, biz dilimizdə, qəzetlərin dilində, televiziya dilində ədəbi dil normalarının başdan ayağa pozulmasının şahidiyik. Və salam. Bugün olan xəbərlərimiz bu qədər. Sabah eyni vaxtda bizi izləməyi unutmayın. Salamat qalın.